Balakən rayon Rafiq Səmədov küçəsində yerləşən 5 mərtəbəli binanın birinci mərtəbəsində ev həm satışa çıxardı, həm də həyət evi olarsa abim, yəni dəyiş-düyüş etmək olar. Baxır evlərin vəziyyətinə, üstündə hansı məbləğlər verilə bilər. Evlə tanış olun, ev 2 otaqdan ibarətdir. Evin 2 girişi var. Orta təmirlidir. Deməli, qiyməti videonun altında da qeyd olunacaq. Yenə təkrar edirəm. Kənd evi ilə də kənd, yəni asbest olma hamalar, qullar, çox içərilər olmadan ev dəyişdirilə bilər. Ev həm də obyekt kimi də istifadə edə bilərsiniz. Çöl tərəfdən, Rafiq Səmədov küçəsi tərəfdən evə plakənlər icazəli, yəni icazə alınaraq sənədli plakənlər qoyulmuşdur. Çöl tərəfdən evə giriş vardır. Orada hər hansı bir obyekt edə bilərsiniz. Yəni obyekt paratmaq sualını, diş həkimi, hər hansı bir şeylər edə bilərsiniz. Qazı, suyu, işığı təbii ki, daimidir. Satış qiyməti də videonun altında qeyd olunacaqdır.